Avropa Birliyinin Ermənistan, Moldova ve hatta Afrika'da daxil olmaqla her yerde tətbiq etdiyi anti-Rusiya geosiyasi optikasına təkcə Ukrayna deyil, digər ölkələrə də yüz minlərlə həyat bahasına başa gələcək. Bu sözleri BMT Təhlükəsizlik Şurasının iclasında Rusiyanın bu qurumdakı daimi nümayəndəsinin birinci müavini Dmitri Polyanski deyib. Avropa Birliği əlbəttə ki, hər cür yolla özünü sülhməramlı və vasitəçi kimi göstərməyə çalışır. Hətta Ukraynaya münasibətə də bu cür don geyindirməyə çalışır. Bəs Avropa Birliği bu ölkədəki münaqişənin bitməsini istəyirmi? Polyanski qeyd edib. O bu sualı əsas mənbəyə, yəni Şuranın iclasında iştirak edən Avropa Birliği diplomatiyasının rəhbəri Joseph Borrell-a yönəltməyi təklif edib. 2023-cü ilin iyununda Qərbin Ukraynaya hərbi dəstəyini dayandıracağı təqdirdə Ukraynadakı münaqişənin bir neçə həftə ərzində bitəcəyini etiraf etdiyidən sonra Borrell qeyd etdi. Məsələ bu müharibəni bitirməkdə deyil, onu necə bitirməkdədir? Yəni Avropa Birliği Ukraynada dolayı yolla da olsa, mahiyyətcə müharibə edən tərəf kimi münaqişənin həllinə deyil, onun vasitəsilə Rusiyaya maksimum ziyan vurmağa, ən yaxşı halda isə strateji məğlubiyyətinə nail olmağa çalışır.